Atalar, analar, övladlarımıza vaxt ayırın. Dünyaların fikirləşin. Malını fikirləşin, maşını da olsun, imkan təqdirində, telefonda indi vaxt çatandadır, misal deyirəm. Fikirləşirsiniz onun bir iş qurası, sizdən sonra işi olsun, dop gecən. Allah sizdən razı olsun. Kim o deyir olmaz. Amma ahirətin nə qədər düşünürsən? Heç olmasa dünyası qədər düşün. Mən dedim, heç olmasa dünyasını qədər düşün. Din deyir, daha çox düşün də. Demirəm, dinin əksinə deyirəm. Din deyir, ahirətin daha çox düşün. Ahirəti üçün sən övladın, maşınını almışsan, evini fikirləşirsən, işini fikirləşirsən, universitetini fikirləşirsən, bir dənə ahirətindən başqa. Mənəviyyatını fikirləşmirsən. Yaxşı. Nə cavab verəcək Allaha? Nə cavab verəcək Allaha? İnne xeyre ma varrasəl aba li əbnaihim əl-ədəb. Ataların övladlarına verdiyi ən gözəl irs ədəbdir. La mal, pul dövlət deyil. Fə innəl mal yazhab, pul dövlət gedər, vəl ədəbu yəbqa, ədəb qalar. Demirəm, olmasın. Nəsə pul da qoy get, ədəb də qoy get, ədəb də qoy get. Özü narahat olmayın, Allah da övladları necə yaradıb, belə deyə də o içini boş yaratmayıb ki, sərmayə ilə yaradıb, sən iş görməlisin üstündə. Olur, hərdən bir nəfər gəlir, deyir ki, mənim pulum da yoxdur, iş bacarığım da yoxdur, mənə kömək elə. Buna həm pul verməlisin iş qursun, həm də bunu iş öyrətməlisin. Bir də var, deyir, işi bacaram, pul ver, nəyim, aparım bu işi. Allah belə deyil, övladları heç nə eləməyib, hələ belə göndərib bizə bomboş, biz əziyyət çox çəkməliyik. Biz, bilirsiniz, nəyəməliyik, onu istiqamət verməliyik. Biz istiqamət verməliyik. Elə bir toxub Allah səpib, belləməliyik, suyun tökməliyik. Səpilib toxub. Nə lazımdır Allah iş görüb? Bir də nəyincəyi, əkinçilik edirsiniz də. Əkinçi neynir ki, bəyən buğdanı özü yetişdirmir ki, suyu tökür vaxtında. Potensialı Allah qoyub onun içində. Belləyir, dərmanlayır və s. Budur iş. Biz də övladlarımız Allah elə yaradıb ki, onun üstə biraz iş görsən, uyğunlaşacaq. Fitrət verib bizə.